Bir aydan çoxdur, keçən ayın üçündən biz belə bir vəziyyətdəyik. Ana truba partlayıb, Ayda İmamquliyeva adına küçə ilə bizim Dadaş Bünyadzadə küçəsinin kəsişdiyi yerdə. 4 ildir bu həyatı yaşayır. Bizim evdə körpü uşaqlarımız var. Bütün bu küçənin seyli evlərimiz nəmişliyi çəkir. Körpü uşaqlarımız çıxıb çöldə oynaya bilmirlər. Hər gün saatlarla 300 kubdan çox su, çox yüksək təzyiqlə küçüyə axır. Və bu suyun da bizə belə narahatçılıq verir, çox yüksək təzyiqlə gəlir deyə dolur evlərimizə, padvalları su atarıb. Neçə dəfə, dəfələrlə su idarəsinə müraciət eləmişik, bir tədbir görməyiblər. Həmişə gəlib çəkirlər, gedirlər, orada da heç də yoxdur, heç də yoxdur. Bütün evlərimizin hamısı nəmişlikdən uçur. Xahiş edirik sizdən bir tədbir görəsiniz. Bizi bu sulardan, bu nəmişlikdən, bu paçıqlıqdan bir köməkli eləyəsiniz. Ümumiyyətlə bu Ayda İmamquliyeva adına küçənin başından ayağına can, bəlkə 10 yerdə, bax, vəziyyət bu cürədir. Adiyyəti orqanlara nə qədər müraciət edirik, neyini edirik? Yəni bizim bu problemimizi həll edən bir adam tapılmır.